Rizvan doktor bax belə dedi. Kanalımıza müraciət edən Ağcabədi rayon sakini Elnarə Babayeva bildirir ki, onun övladı epilepsiya xəstəsidir və bundan əlavə əqli qüsurludur. Ana əlavə edir ki, övladı durumu ilə bağlı əvvəllər təqaüd alsa da, 1 il 7 aydır onun təqaüdü kəsilib. Yenidən təyin olunması üçün isə həkimlər yardım etmir. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, ondan əlavə bir xəstə övladının daha olduğunu vurğulayaraq, məsələnin diqqətə alınmasını və təqaüdünün yenidən təyin olunmasında onlara yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əzizlər, dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Bu günləri bizim çəkiş etdiyimiz ailə Ağcabədi rayonunun Xocavənd kəndində Babayev Elnarə xanımgildəyik. Elnarə xanımın övladı uzun illərdir ki, ağır xəstəliklə əlaqədar pensiya alıb və son 2 ildə, eləmi? 1 il 7 ay, 2000... 1 il 7 aydır ki, artıq əsassız olaraq onun pensiyası diyandırılıb, yəni təyin edilmir və problemi həll etmək əvəzinə isə bir-birlərinin üstünə Ağcabədi Uşaq Poliklinikasından Bərdə Vitiki bir-birinin üstünə futbol topu kimi adamı göndərir. Düzdürmü? Problem də odur ki, iki dəfə nazirlik bu ananın deməli, iki dəfə ana sənədləri göndəribdir. Nazirlik də iki dəfə əsassız olaraq sənədləri göndərib. Düzdür. Olur ki, bizim çəkiliş etdiyimiz adamlar olur ki, bizə də yanlış məlumatlar verir. Amma indi artıq biraz o sayədə biraz çalışmışıq ki, öyrənək ki, yəni sənədlərə də baxaq. Hansı xəstəxanalarda yatıb oğlun? Uşaq körpə vaxtından xəstə olub. Nə xəstəliyinə əziyyət çəkir? Epilepsiya xəstəsi olub, ürək qüsuru olub. Ürək qüsuru uzun müddət müalicələrlə sağalıb, amma epilepsiyası qalıb. İndi şuur zəifliyi var, psixosomatikalar keçirdi. 12-11 yaşı var, şuuru yoxdur. Bir iki uşaqdır, mən onu çölə özümlə hərləyirəm. Məktəbə getmir, xəstə uşaqdır. 2012-dən də pensiya alır, uşaqlıqdan alır bu. Yəni 2 yaşından alır? 2 yaşından bu uşaq pensiya alır, olan bugünkən, olandan da bu uşaq xəstə uşaqdır. Siz getdiniz xəstəxanaya sənədləri göndərdiniz? Onu mən Bərdə rayonda Fazil doktoru malicəsini götürüb, nevropatologun. Bilirəm, anam, sənədlər deyirik. Uzanlı rayonda mətaniyyət doktorunu, axı da gücləri çatmayıb, uşaq nevrologiya xəstəxanasına yollayıblar, orada yatmışam dəfələrinə. 2012-də də yatmışam, 2017-də də kağızı gəlib pensiyada, ikinci pensiyasına keçib. İndi bir ildə, 2021-ci ildə, 2020-ci ildə, 3-cü ay bir yatmışam, 6-cı ay bir uşaq nevrologiya xəstəxanasında, Bakı şəhərli uşaq nevrologiyada. Orada artıq psixoloq rəyindən də keçib bu uşaq, yoxluyub, orada balistə şəraitində həkimlər yıxışır, komissiya olur. Həkim komissiyalarından da keçmişəm, 4-cü gün orada həkim komissiyası olur, yıxışırlar bütün həkimlər. Harada? Bakı uşaq nevrologiya. Orada da keçmişəm, artıq bu uşaq ciddi xəstə uşaqdır. Əlil uşaqdır. Nə görə nazirim ona intina yollasın. Mənim sənətlərim düz olandan ailə. Burada polnu onun... Siz getdiniz bəyədə bir təkinə. Ambulatorları var. Burada Ağcabədiyin Palinin Kambaş həkimi Məhbubə xanım məni yolladı. Bərdə rayonu tikdə Rizvan doktorun yanına. Rizvan doktora açdım, belə sənətləri qoydum stolun üstünə. Dedi, orada baxış keçmək uşaq. Uşağa da baxış keçdi, sənətlərə də baxış keçdi. Rizvan doktoru sözümü aldı ki, qızım, bu bir dənə problemsiz sənətdir. Uşağı da gördük, bu problemli iş yoxdur. Bir təkin sədri dedi. Bəli, Rizvan doktor. Dedi, səhər şana düşür pensiyə. Dedi, pensiyə düşür. Sən artıq dərəcə, get Məhbubə xanımın yanına, öz dənə ki, Rizvan doktor, bax, belə dedi. Dedi ki, nə görə bu sənətləri, nataman işləmiz, bu dediyin deyirəm. Nazirin buna atqaz göndərə bilər. Bu uşağa baxış da keçirdik, sənətlərə də keçir uşaqlar. Uşaq faktı, xəstə uşaqdır. Sənətlər də düzgün problemsiz sənətdir. Amma bundan belə yenə sizə imtina gəlir. Gənə də iki dəfə imtina gəlir. Siz imtina səbəb... Burada artıq iki dəfə komissiyadan da keçmişəm, burada da baxışdan keçmişik. İkinci dəfə. 6-cı ayda burada da baxışdan keçmişik. 1 il 7 aydı ki elə səbəbsiz yerə mənim xəstə uşağımın nazirik pensiyasını dayandırıb. Aydındır. Mənim də artıq gücüm çatmır onun müalicələrinə, o ayağa qalmışam, gedirəm borç çıxar. Bir evdə yaşayırsınız. Bəli, kasıb adamım, 4 uşaq anasıyam, ondan əlavə bir xəstə uşağım da var. Artıq dəzə, bir dənə də qız uşağım var, bu dəqiqə ağır istikalioz xəstəliyinə nəziyyət çəkir. Alır pensiya? Xeyr, pensiya üçün istəmirəm, mən istəyirəm balamı sağlamam, mən də Allah kömək dursun, rayon icra hakimiyyətimizə müraciət edirəm Rafid müəllimə. Allah onun başına oldu. Rafil müəllimə.
o nümayəndələrin yolladı Ağcabədi mərkəzi xəstəxanada. Uşağı nümayəndədən keçirdilər. Rüfət həkim var, travmatoloq. Dedi bu ağrı skaliozdan əziyyət çəkir bu uşaq. Nəfəs döş qəfəsi sıxılmasın. Dağlıqda, hə. Dağlıq kürək çıxır. Bunu maa köməkli elədi, icra batçımız, nümayəndələrin göndərdi, maniyələrdən keçirdi, artıq dərəcədə ona pul da ayırmalı. Dedi, ayıracam, o uşağı yazıblar indi, Bakı Elmi Təbqiyyət Üstü var, travmatoloji. Başa düşdüm, icra batçıladı, mən burada təşəkkür edirəm, bir dəfə bir qazi ailəsinin evinə getməmişdi, mən onu çəkmişdim, məni məhkəməyə zada vermişdi. Və nəsə sonra dostlaşdı, bizim yox, bu videoyu üzülsən, fikrim deyim. Hə, yəni, mən təşəkkür edirəm Rafil Məlmələ, fəxrimizdir, əzimizdir, gözəl insandır. Biz nə istəyirik ki, bax, belə vətəndaşların qapısına gəl çəkiliş eləyəndə onlar desin ki, icra batçısı bizə diqqət göstər. Yəni, bizlərə bu lazımdır. Mən bir daha Ağcabəd rayon icra hakimiyyətinin batçısından və rəhbər heyətinə təşəkkür edirəm, minnətdarlıq edirəm ki, bax, həmişə sədanız belə gəlsin. Siz bərdəlisiniz. Biz bərdəliyik, fəxrimizsiz, əzimizsiz. Artıq dərəcədə mən... İndi sizə Əmək və Ahalinin Sosial Müdafiəsi Nazirliyi əsasız olaraq sənin xəstə övladına... Xəstə övladına imtina gəlir. İmtina gəlir. Nəyə görə imtina gəlir? Bəli, siz sübut edirsiniz ki, sizin uşağınız xəstədir, bunların imtinaları əsasızdır. Onun üstünə icra batçımızda çıxıb... Ağcabəd rayonu hansı kəndi? Xocabəd. Xocabəd kəndi. Atfam nəzi deyin? Baba evinləri tapdıq qızı. Övladınızın atfam nəzi deyin? Əliyev Murad Mehmanov. Telefon nömrəniz 050-591-4366 591-4366 Mən Röyşən müəllimlə də razıyam. Mənim bir xəstə evladım o müalicəsi üçün öz cibindən də pul ayırdı o uşaq. Sən Allah, eləyibmi? O eləyibdir. Artıq mən bəhbəriz var doktor. Çünki mən o Röyşəni tanıdım, biraz o başqa bir adamdır. Yox, onunla mən çox razıyam. Çox gözəl insan imiş. Mən onu tanıdım, o mən o xəstə uşağı gördü, öz cibindən ona... Mən burdan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edirəm, cənab Sahil Babayevə. Yəni, elimiz, ovamız eynidir. Mən sizdən xaiş edirəm. Bax, belə bir ağır şəraitdə yaşayan. Bax, belə bir vəziyyətdə üzülsün, ifadəmə görə. Bax, belə bir şəraitdə yaşayan insanın özünüz fikirləşin. Xəstə övladı var, istəyir, aparın, müalicə elətdirsin. Bax, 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 yaşadığı duruma baxın və məmurlar tibbi sosial ekspertiza komissiyası bax əsasız olaraq bax babayı bunu yağış tamam gələr bax Matis Tisekin tibbi sosial ekspertiza komissiyasının üzvləri bax bəzən haqlı da olur əlilikləri kəsirlər biz onu dəstəkləyirik bax belə ehtiyaclı ailənin də sosial müdafiələr ehtiyaclı ailələri də belə ehtiyaclı ailələrində pensiyasını kəsirlər. Yəni, bu da pensiyanı kəsilmək həm də o deməkdir ki, insan öz övladını malcı elətdirə bilmir, düşür, süründürməçiliyə, Bərdəyə gedir, Ağdəbə gedir, Ağcabədəyə gedir, oradan Nazirliyə gəlir, hamısı xərcdir, xəsarətdir. İndi ölkədə də qiymət artımı hədsizdir, yəni dolanışıq çox ağırdır, iğnə, dərman, ərzaq bahalaşıbdır. Yəni, bax, belə bir şəraitdə yaşayan bir ananı xaş eləm. Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə xahiş edirəm ki, bizim bu bacımızın övladını lap belə narahat olasa, ürəkləri rahat olmaq ötərinir, Bakıya dəvət eləməsinlər, bir nümayəndə gəlsinlər, uşağı evdə lap yoxlasınlar, amma ananın pensiyasını versinlər, övladının pensiyasını versinlər. 1-7 ayda adam pensiya almır. Yəni, mən cənab nazirimizdən, dəyərli nazirimizdən, gözəl oğuldan, vətənpərvər bir oğuldan, onun Allah adası rəhməti, rəhmət eləsən, Rafiq müəllimə, doğrudan da bizim üçün dəyərli idi. Hər zaman Bərdədə kasıblara, arxasızlara, imkansızlara dəstək olurdu. Mən Sahil müəllimdən də xahiş edirəm, elə atasına xatir bu bacımızın övladını, bax bu şəraitdə yaşayan, bu bacımızın övladını, pensiyasının həlli üçün ahdiyyəti şəxslərə tavşırıq deyilsin. Mən təşəkkür edirəm, minnətdarlıq edirəm. İnanıram ki, cənab Sahil Babayev bizim müraciətimizə yüksək yanaşacaq, köməkli edəcək. Biz də təbii ki, bir vətənpərvər oğluq, şəhid ailəsi, hər zaman dövlətimizin, dövlətçiliyimizin yanındayıq. Biz də nə istəyirik ki, başqa isə istəmirik. Belə insanları dövlət sahiblənməlidir ki, digər istəməyən çirkin qüvvələr də sahiblənib, narahatçılıq yaratması. Necə ki, deyirlər, ocaq necə, nədir, o biri var şəhid ailələrinə dəstək olmuş, kasıblara dəstək olmuş, imkanslara. Çünki, bax, o dəstək olunmuş belə ətrafın adamları yığırmış. Və görürsünüz, biz vətən dövlət sahib çıxmayanda onlar da kimisə qanadı altına gelir, məcburə. Ona görə də mən
Cənab Sahibəbirdən bir daha xahiş edirəm ki, bacımızın problemini həll edəsən. Bax, belə bir şəraitdə yaşayan, belə bir ağır durumda yaşayan insanın haqlıdırsa təbii ki, verilməlidir. Mən haqsızdan tərəf xahiş edəmlər. Və təşəkkür edirəm. Əgər sizə problemləriniz varsa, bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə 050 210 27 35. Təşəkkür edirəm.